prosesinə bağlı. Ümumiyyətlə içəridə nə baş verirdi? Biz orada deyildik. Nəfərə inzibati həbs verildi. Onlardan Türksoy Mehdə Seymir oğluna 25 sutka, Nadirli İsmail İslam oğluna 20 sutka, Əhmədov Qoşqar Əmrah oğluna 20 sutka inzibati həbs verildi və Məhmədli Bəxtiyara 400 manat cərimə təyin edildi. Məhmədov Orxan Azər oğluna 400 manat və Xaspoladov Yaşar İlham oğluna 450 manat cərimə təyin edildi. Və bu qərarlarla bağlı biz apellyasiya şikayəti verəcəyik. Və məhkəmədə də onlar da bildirdilər ki, hər hansı bir hələ mitinq baş tutmamış onları həbs ediblər və onların həbslərinin qanunsuz olduqlarını bildirdilər məhkəmədə. Və bununla bağlı biz apellyasiya şikayətini bütün dərlərimizi göstərəcəyik. Bəs gecə harada saxlanılıblar, hansı şəraitdə saxlanılıblar? 28-ci polis bölməsində saxlanılıblar və ora təbii ki, saxlanma üçün nəzərdə tutulmuş, həbsdə saxlanma üçün nəzərdə tutulmuş yer deyil, qanun rejimində nəzərdə tutulmuş yer və bildirdilər ki, kordonun üzərində oturaraq gecəni keçirdilər. Rezim bəy, bəs siz orada İsmail İslamoğlu'nun şünaxt olduğunu deyilirdiniz ki, o peşə fəaliyyətini yerinə yetirərkən həbs edilirlər. Bəli, məhkəmədə məyən olunur ki, peşə fəaliyyətini həyata keçirərkən həbs olunur. Ancaq məhkəmə burada heç bir halı nəzərə almadı və inzibati qaydada həbs edildi. İlkinə hansı ittihamla, maddələrlə? 500 inzibati xətalar məcəlləsi 513.2-ci maddəsindən. Küçə yürüyüşləri mitinqlərdə iştirak etmək.